Və bizə yeni qoşulan tamaşaçılarımızı salamlayıram. Yəni dedim ki, ailənizin Xəzərində həkim işindəsiniz və mən proqramımızın ikinci bölümündə məhz öz işimdən danışacağam. Tanıyanları tanıyır, tanımayanları nəzərinə çatdırım ki, mən həkim diyetoloqam. Adım Tutu, familiyam Zeynalovadır, soyadım Zeynalovadır. Və bugün biz sizlərə, sizdən çox suallar gəlir bizim Instagram səhifəmizə. Mən Instagram səhifəmizi xahiş edirəm bir daha işıqlandıraq bizim ekranımızdakı tamaşaçılarımız bizə SMS-lərini yaza bilsin, suallarını yaza bilsin. Və çox soruşursunuz ki, Tutu xanım, mən yağlarımdan qurtulmaq üçün nə edə bilərəm? Əslində, çox düzgün və yerində verilmiş bir sualdır. Kaş ki, elə bir möcüzəvi bir qida olsa da, onu yesən bütün yağlarım ərisə istəyi hər birimizdə, hər bir artıq şəkili insanda olub, mən buna əminəm. Və mən hər zaman deyirəm ki, ümumiyyətlə, itirdiyimiz şəkilin yağdan getməsi önəmlidir. Yəni, siz bir aya 15-20 kg arıqlaya bilərsiniz, amma bunu ac qalaraq edirsinizsə və nəticədə itirdiyiniz əzələ olursa, bu o zaman bunun heç bir mənası yoxdur. Yəni, bizim verdiyimiz çəkinin yağdan getməsi çox önəmlidir. Və bizim qidalardan aldıqlarımıza nəzər yetirsək, görərik ki, bunlar karbohidratlar, proteinlər, yağlar və həmçinin vitamin və minerallardır. Mən qısaca yenə bugün not alım sizə ki, bizim karbohidratlardan aldığımız enerji dəyərimiz nə qədər olmalıdır proteinlərdən və yağlardan. Bizim karbohidratlardan aldığımız enerji dəyərimiz 55-60%-ni təşkil etməlidir gündəlik. Proteinlərdən aldığımız enerji dəyərimiz 15-18% və yağlardan aldığımız enerji dəyərimiz isə 25 günlük enerjimizin 25-30%-ni təşkil etməlidir. Bəli, yağın üstünə yağla getmək lazımdır, tankın üstünə tankla getmək lazımdır ki, itirdiyiniz çəki məhz yağlardan getsin. Bu çox önəmli bir məqamdır, çünki biz arıqlamaq istəyəndə dərhal etdiyimiz birinci səhv bütün yağları rasonumuzdan çıxardırıq. Çörək rasonumuzdan çıxardırıq və nəticədə nə olur? İtirdiyiniz çəki əzələdən gedir və tez bir zamanda geri gəlir. Və təbii ki, elə bir möcüzəvi qıda yoxdur ki, onu yediyiniz zaman dərhal bütün yağlarınız ərisin və illərlə, aylarla gələn artıq çəki də bir anda təbii ki, itirə bilməzsiniz bu yağları bir anda. Amma aparılan elmi çalışmalar, mən çalışıram ki, sizə verdiyim məlumatlar məhz müəyyən elmi çalışmalar nəticəsi olsun ki, elmi əsaslara dayanaraq bu məlumatları sizə verək və aparılan elmi çalışmalar göstərir ki, müəyyən qidalar var ki, onlar maddələr mübadiləsini sürətləndirərək bizim itirdiyimiz şəkilin yağdan getməsi təmin edir. Bu, hansı qidalardır? Birinci yerdə yumurtadır. Bəli, məhz yumurta. Çünki aparılan elmi çalışmalar göstərir ki, günə 2 ədəd yumurta yiyən insanlar gündəlik 300-350 kalori daha az qida qəbul edirlər. Və bu da təbii ki, bizim nəticədə uzun müddət tox qaldığımız anlamına gəlir yumurta yediyimiz günlər və itirdiyimiz şəkilin də yağlardan getməsi təmin edir. Amma bu yumurtanın yanında siz hələ bir 2 ədəd qoz da yesəz, 2 tam qoz, yəni 4 qafaq. Qoz da yesəniz, qoz da bilirsiniz ki, omega 3 qaynağıdır və bizim yağ qrupunda yer alan qidalar siyasındadır və günə 2 ədəd tam qoz yesəniz, 4 qapaq qoz yesəniz də bu yumurtanın yanında, həm yağ qrupundan qida aldığınız üçün yağda əriyən vitaminləri daha gözəl mənimsəmiş olacaqsınız, həmçinin omega 3 qaynağı olduğu üçün də sizi daha uzun müddət tox tutacaq. Xüsusilə burada nəzər salmaq istəyirəm şəkərli diabetdən əziyyət çəkən insanlara, şəkərli diabetdən əziyyət çəkən bizim tamaşaçılarımıza ki, gündəlik 2 ədəd qoz yiyən insanlarda müəyyən müddət sonra qan şəkərində tənzimləndiyini, yəni qan şəkəri göstəricilərdə də müsbət nəticələr əldə olub. Hətta mənim qatıldığım son beynəlxalq diabet konferansında inandırım sizi ki, qoza aid ayrıca bir stent qoyulmuşdu ki, qoz aparılan son elmi çalışmalar qozun nə dərəcədə faydalı olduğunu göstərir və şəkərli diabetdən əziyyət çəkən insanlarda və həmçində təbii ki, itirdiyimiz çəkinin yağdan getməsi üçün də yumurtanın yanında 2 ədəd qoz yeməyinizi və biraz da mən hər zaman şüyüt də tövsiyə edirəm ki, şüyüt də bilirsiniz ki, bağırsaqlarımız üçün bir belə lordirlər isə süpürgə funksiyası daşıyır. Bu məqamda da bizim köməyimizə gələn qidalar siyasındadır. Daha sonra qozu dedik, yaşıl çay. Bəli, aparılan bir çox elmi çalışmalar göstərir ki, bir baxın mən içim. Əsr yaşıl çaydır. Əllərinizə sağlıq, Aydan xanım. Və yaşıl çayda, sən demə, tərkibindəki katexin sayəsində çox inanılmaz antioksidant təsirə sahibdir. Yəni, bədənimizdən toksinlərin atılmasına gətirib çıxarır və bizim sərbəst radikallarla mübarizədə qalib çıxmamızı təmin edir və bu məqamda da maddələr mübadiləsini sürətləndirərək itirdiyimiz çəkinin məhz yağdan getməsini təmin edir. Və daha sonra
Ədviyyatlar. Ədviyyatlar dediyimizdə daha çox qırmızı biberi biz tövsiyə edirik. Göstərsin bizim operatorımız. Pul biber deyirik, qırmızı biber və ya, biraz fərqlidir ama, və ya uzun təbii biber də ola bilər. Burada fikir vermişsinizsə, qırmızı biberin yandırma xüsusiyyəti var. Hətta bir çox dərman firmaları da bu özelliği sayesinde bir çox derman preparatlarını da istifadə edilir. Bu qırmızı biberin tərkibindeki kapsaitin maddəsi sayesindedir ki, o da bizim maddələr mübadiləmizi sürətləndirərək itirdiyimiz çəkinin məhz yağdan getməsini təmin edir. Yəni belə deyək, yağ yandırılması sürətini artırır bədənimizin və bununla da bizi daha sağlam şəkildə arıqlamamızı təmin edir. Növbəti bizim ərzaqımız isə təbii ki, qidamız qatıq. Qatıq, kefir ola bilər. Yəni, qısaca süd məhsulları, xüsusilə qatığı tövsiyə edirəm. Həm bağırsaqlarımızın mikroflorası üçün çox faydalıdır, həmçinin də qatıq yiyən insanlarda, xüsusilə xanımları xahiş edirəm, xüsusilə 40 yaşından yuxarı osteoporoz, yəni sümük əriməsi riskini azaltmaq üçün də, osteoporoz, osteomalyasiya riskini azaltmaq üçün də qatığı rasionunuza salın və aparılan daha bir elmi çalışma göstərir ki, qatığın tərkibində CLA deyilən bir maddə var ki, bu maddə məhz bədənin yağ toxumasının azalmasına gətirib çıxarır. Buna görə də elmi çalışmalar göstərir ki, qatıq yiyən insanların da bədənindəki yağ nisbətində bir müddət sonra azalma müşahidə olunur. Mən əminəm ki, siz artıq qələmlərinizdən yazırsınız, qeyd edirsiniz dediklərimi. Və təbii ki, paxlalları da qeyd etmək istəyirəm. Çünki paxlalar qrupunda yer alan qidalardan lobya, xüsusilə burada lobyaya yer verməyinizi tövsiyə edirəm. Aparılan elmi çalışmalar göstərir ki, həftədə 2 dəfədən çox lobya yiyən insanlardan və ya paxlalar qrupundan digər qidalardan istifadə edən insanların həm bədən kütlə indeksləri, həm bel çevrələri, həmçinin də bədənin yağ nisbəti də daha aşağıdır. Və təbii ki, yulaf da bu məqamda çox önəmli bir qidadır, çox önəmli bir yer alır. Çünki bizi uzun müddət tox tutur. Və yulaf, bilirsiniz ki, lifli bir qida olduğu üçün bağırsaqlarımızın da fəaliyyətini tənzimləyir və bununla da həm bağırsaqlarımızın fəaliyyəti tənzimləndiyi üçün, həm də bizi uzun müddət tox tutduğu üçün də yağ yandıran qidalar siyahısında yer alır. Bu siyahını əslində mən biraz daha uzada bilərdim, amma növbəti proqramlarımızda sizə bu haqda daha ətraflı məlumat verməsin və mən bu məqamda suyu da qeyd etmək istəyirəm, çünki su içmənin də çəki vermədə çox önəmli rolu olduğunu bilirsiniz və araşdırmalar da göstərir ki, günə suyunuzu 500 milli artırsanız, o zaman siz ayın sonunda çəkinizdə də azalma müşahidə edəcəksiniz. Çünki bəzən beynimiz susuzluqla acılığı qarışdırır. Çünki su içməyən insanlar diqqət yetirsəniz, hər zaman deyilər ki, mən elə yeməyi nəsə axtarıram davamlı olaraq. Bu da ondan irəli gəlir ki, sizin bədəniniz əslində su tələb edir. Amma siz bunu acılıq kimi qəbul edib, digər atışdırmalıqlara üst tutursunuz və nəticədə də artıq çəkiyə rast gəlirsiniz ki, bunu istəmirik. Mən Instagram səhifəmizə nəzər salacağım, amma mən istəyirəm ki, bugün sizi bir də mənim dostum və mənim köməkçim Body Analizatorla tanış edin. InBody Analizatoru bizim Midland Hospital-da var əziz tamaşaçılarımız və bu analizator bizə nəyə kömək edir? Məhz az öncə qeyd etdiyim ki, bədənimizin əzələ, su və yağ nisbətini öyrənməyə bizə kömək edir. Varmı xanımlar içərisində tamaşaçılarımız? Alqışlar eşitmədim. Danışmayacağım. Təşəkkür edirəm. Varsa kimsə, buyurun, amma ayaq yalın olmalısınız. Corabınız varsa çıxarın və sizi ölçək. Və baxaq görək sizin bədəninizin yağ, su və əzələ nisbəti nə qədərdir. Və mən Instagrama da baxmaq istəyirəm. Görək tamaşaçılarımız bizə nələr yazıblar. Demək, yazıb yağ yandıran qidalardan çox maraqlı mövzudur. Demək, hər vaxtınız xeyir olsun ki, sualım var. Prolaktin hormonu çox dursa, kilo vermə proqramı necə aparılır? Mütləq hormonal müalicə ilə bərabər aparılmalıdırmı? Diyet və ya xüsusi təyin edilmiş diyet proqramına kifayət edirmi? Və bədəndə ümumi əzələ kütləsi normadan ağırdırsa, kilo verməkdən əzələ kütləsini artırmaq üçün nə etmək olar? Əlavə protein almağa ehtiyac yaranırmı? Nigar xanım. Aha, Nigar xanım, sizin sualınızı mütləq cavablandıracaq. Mən istəyirəm tamaşaçımızla. Özünüzü təqdim edin. Xoş gəlmişsiniz. Çox sağ olun, mənim adım Nübardır. Nübar xanım, çox cəsarətli xanımsınız. Dediniz, mən çıxacam bu cihaza, görürüm nə qədər yağım var. Metal heç nə yoxdur ki üzərinizdə? Çünki metal heç nə olmamalı. Kəməriniz, telefon, qətniklər, kameranı o tərəfə çevirin. Yoxdur. O zaman biz telefonunuzu qoyaq bura, masanın üzərinə. Və siz yaxınlaşırsınız, ayaq yalın çıxırsınız bu cihazın üzərində. Mən sizə kömək edəcəm. Əlinizi mənə verin. Studiyamız təmizdir, narahat olmayın. Bu cihazın üzərində çıxırsınız və biz sizin ilk öncə çəkinizi görürük.
Daha sonra isə biz nə edirik? Biz bura çəki tənzimlədikdən sonra sizin ölçülərinizi giririk. Siz mənə yaşınızı deyin zəhmət olmasa. 34. Aha. Daha sonra boyunuz nə qədərdir? 156. 156. Və siz hanımsınız və biz keçi dalırıq müayinəyə. Bunu belə bu şəkildə tutursunuz, bu şəkildə. Aha. Əla. Bu birisi. Tok vurmaz Gülnara xanım, narahat olmayın. Çünki InBody analizatorunda hər şey hesablanıb. Aha. Və biz ölçüm alırıq və birazdan öyrənəcəyik ki, görək Nübar xanımın çəkisinin, ola icazə versə çəkinizi deyim. Deməyin. Yaxşı. Çəkisinin nə qədərinin əzələ, nə qədərinin yağ və nə qədərinin sudan ibarət olduğunu görəcəyik. Daha sonra biz bizim mərkəzimizdə Vizilant Hospitalın arıxlama və sağlam qidalama mərkəzində nə edirik? Bu müayinə nəticəsinə əsasən və verilən analizlərin əsasən biz sizə bir arıxlama proqramı tərtib edirik və bu arıxlama proqramından sonra hər ay siz mütəmadi olaraq kontrollara gəlirsiniz və bu cihaz vasitəsilə biz müəyyən edirik ki, sizin itirdiyiniz çəkiniz nə qədər yağdan gedib, nə qədər əzələdən gedib, nə qədər sudan gedib, amma daha çox bizdə təbii ki, əzələdən gedir. Təşəkkür edirəm, Nübar xanım, siz artıq yenə bilərsiniz və sizin bədəninizin yağ nisbəti, təəssüf ki, mən sizə bir çək də verəcəm. Siz bu çəklə də artıq, maraqlıdır mənə, siz deyək ki, heç arıqlamaq istəmirsiniz mi? İstəyirəm. İstəyirsiniz. Arıqlamaq üçün nə edirsiniz? Üzür istəyirəm. Çalışıram, 6-dan sonra yeməyim. 6-dan sonra yeməyim. Çörək az yeyim. Sonra baxaq kameramıza. Aha. Çörək az yeyim. Çalışım 6-dan sonra yeməyim. Bəşəriyyatın aramız necə? Siz niyə kök əlirsiniz? Bilməm, doğanda sonra, həmilə o vaxt olanda sonra mən kök əlmişim. Həmiləlikdən sonra başlayın. Neçə evladınız var? İki dənə. İkinci uşaqdan sonra mı daha çox? İkinci uşaqdan sonra kök əlmişim. Bəlkə, biraz burada psixoloji məqamda olub ki, arxain olmuşsunuz ki, artıq iki uşağım var, bəyənib. Biraz yeyim. Ev xanımısınız? Evdəyim, evdə. Ev xanımlarında daha çox müşahidə edirik biz artıq çəki problemini, əziz tamaşaçılarımız. Bu da ondan irəli gəlir ki, ev xanımları, belə deyək, mən hər zaman deyirəm ki, Azərbaycan xanımı dünyanın ən fədakar xanımıdır və biz hər şeyi ailə üçün edirik. Əsas ailə, uşaqlar, yoldaşımız razı qalsın. Biraz bu məqamda özümüzü gözdən qaçırırıq və biraz baxımsız oluruq ki, bu da nəticədə təbii ki, artıq çəki olaraq bizə geri gəlir və sizin bədəninizin yağ nisbəti, əzələ kütləniz yaxşıdır, 26 kq-dır, amma yağ nisbətiniz 34 kq-dır. Bu, biz istəmədiyimiz bir şeydir və sizin yağ nisbətiniz 34 kq olduğu üçün daxili yağlamanız da 42%-dir. Və sizin bazal metabolizma sürətinizi biz burada görürük. Yəni, siz günə yandırmalısınız 1596, 1868 kalori, siz 1390-dan artıq yandıra bilmirsiniz. Yəni, bu nəyə bənziyir? Biz böyük bir maşını, cipi sürürük Jiguli motoru ilə. Belə deyək. Reklam oldu, Jiguliyə yox. Cipi sürürük Jiguli motoru ilə. Bu zamanda o bir misal var, deyilər, o maşını çəkmir. Yəni, bu zamanda nə olur? Həmçinin biz sanki böyük bir maşını, yükünü kiçik maşına qoymuşuq və bununla da bizim həm oynaqlarımızda problem yaranma riski çoxdur, həmçinin də bu məqamda biz aldıqlarımızı yandıra bilmirik. Nə qədər gəzirsiniz günə? Neçə addım atırsınız? Üzünü deyin amma. Gəzirəm. Nəsə bütün günü evdəsiniz? Yox, bütün günü evdə olmuram, uşaqlarla çıxıram bayağı. Bayağı. Neçə dəqiqəlik olur ki, parkda? Bir saat, saat yarım. Yağ olaraq nə yağ istifadə edirsiniz evdə? Əsas məsələ. Yəni, yox, yox, öbürsü. Qarğıdalı. Qarğıdalı. Qarğıdalı yağ. Biz belə edək, su içirsinizmi? İçirəm. Nə qədər içirsiniz? Biz nə qədər su içməliyik? Sər, haradasa 2 litr. 2 litr. Çəkimizin 3% mislində, yəni siz çəkinizi gördünüz, bunu vuracaqsınız evdə 3-ə və o qədər su içəcəksiniz. Aydındırma? Yaxşı, yağımızı dəyişirik, keçirik zeytun yağına. Zeytun. Keçək. Daha sonra çörək olaraq qara çörəkdən istifadə edirsiniz. Hansı çörək bu? Kəpəkli olur yoxsa çoldar? Kəpəkli ya da çoldar unundan çörəkdən istifadə edəcək Nübar xanım. Söz verin, ha, edəcəksiniz. Hə, eləyirəm. Edəcəksiniz. Amma 6-dan sonra yemirəm dediyiniz biraz yanlışdır. Niyə yanlışdır? Bu da etdiyimiz yanlışlardan biri. Çünki müasir insanın həyat tərzinə baxsaq, bizim iş vaxtımız elə 6-da bitir. Evə gəlib çıxınca saat olur 7. O zaman heç kim axşam çörəyi yeməsin. Belə çıxır. Yəni ki, saat 8-də kimi axşam yeməyinizi, 8-dən yarısı 8-də kimi axşam yeməyinizi yeyib bitirirsiniz və bundan sonra da mütləq, biz az öncə nə dedik, yağ yandıran qidalar siyasında nə var dedik, mütləq nə istifadə edəcəyik süd məhsullarından. Bu qatıq ola bilər, kefir ola bilər. Qəbizlik probleminiz var mı? Yoxdur. Unutqanlıq, yaddaşınız necədir? Unutqanlıq var? Biraz. Biraz var. Saç tökülməsi var. Əzələ oynaq ağrılarınız? O qədər yoxdur. O qədər yoxdur, amma saç tökülməsi və unutqanlığınız var. Heç qalxanları vəzinizi yoxlatırdınızmı?
Var idi problem. Biraz var idi. Məncə o problem var. Bir də mənə maraqlıdır sizin ailənizdə, yaxın qohumlarınızda kimsə şəkərli diabetdən əziyyət çəkən ana, ata, xala, nənə, dayı? Yox, onlar yox. Yox, o tərəflərdə yoxdur. Heç kimdə yoxdur şəkərli diabet. Bizim qohumlardan yoxdur. Siz də biz 6-dan sonra yemirəm. Özünüzü saxlayırsınız. 7-dən sonra belə çalışıram da nəsə. Belə yüngül axşam. Bəs açdırırsınız mı? Və yaxud belə deyək, acıram amma özümü saxlayıram deyənlərdənsiniz. Çox olur arada. Bunu nə üçün soruşdum? Çünki sizdə piyilənməniz də biraz abdominaldır. Yəni, qarın bel nahiyyəsində olduğu üçün. Güman ki, sizdə insulin rezistentliyi var. İnsulin dirənci probleminiz ola bilər. Və sizin insulin dirənciniz varsa, o zaman bu sizi axşam o acıdıran, məhz o insulin hormonunun artışı ola bilər. Bir də qalxanvari vəzinizi yoxlatdırsaq, daha yaxşı olar. Çünki ehtiyac varsa, endokrinologuna bərabər sizin bir müayinədən keçməyiniz və müalicə alsanız daha gözəl nəticə əldə edərsiniz. Gəzməyinə də gəzirsiniz, suyunuzu başlayırıq içməyə, yağı, zeytun yağını istifadə edirik və daha sonra nə edirik? Həkim işinə Medilent Hospitalı təşəkkür edirik. Mən sizə təşəkkür edirəm cəsarətinizə görə və alqışlar istəyirəm xanımınıza. Çox sağ olun, xanım. Və biz, əziz tamaşaçılarımız, mən istəyirəm tamaşaçımızın sualını qısaca cavablandırım Günarə xanım. Daha sonra biz keçid alaq bizim sponsorumuz haqqında məlumatlara. Demək, sizin prolaksin hormonunuz yüksəksə, təbii ki, bunu müalicə etmək lazımdır. Siz o zaman, belə deyək, kompleks şəkildə bir müalicə alacaqsınız. Həm hormonal müalicə alacaqsınız, bunu endokrinoloq təyin edəcək və həmçinin də diyetlə arıqlamağınız əslində mümkündür. Çox SMS-lər gəlib, mən çalışacağım, qısaca cavab verim. Olmasa, biz həftənin müəyyən günü mən sizin SMS-lərinizi ayırarıq, əziz tamaşaçılarımız. 1.75 boy çəki, 64 yaş 21, sizcə bu düzgündürmü? 25-21 yaşınız var, normaldır. Əgər bölgəsəl piylənməniz yoxdursa, normaldır. Xədicə yazır, canım sizi çox sevirəm, təşəkkürlər. Günarə xam deyir ki, mən də sizi sevirəm. Çox sağ ol, Günarə xam. Xayiş edirəm, düzgündürmü? Boyum 1.55, çəkim 54, 2-3 kilo çəkim var, heç getmir. Nə etməliyim? Əvvəlcədən təşəkkürlər, sizi çox sevirik. Elvira Həsənova yazıb. Elvira xanım, bizi izləyin. Mən o son 3 kilo diyetini də sizinlə paylaşacağım. Əliyevə ailini yazıb ki, sizi izləyirəm və sizi sevirəm. Mənim sualımı oxusanız çox sevirəm. Arada, ara öyündə rayon qatdığı yemək olar mı? Yemək olar, amma tək yox. Yarsın göndərim, biz yiyək. Təbii ki, olar. Mən hər zaman deyirəm ki, yediklərimiz təbiətə nə qədər yaxın qalıbsa, bir o qədər faydalıdır və təbii məhsullardan istifadə etdiyiniz zaman təbii ki, heç bir problem yaşamayacaqsınız.